Azərsun Holding bu dəfə hərbçiləri sevindirən bir addım atıb. Belə ki, şirkətlər qrupu Xudat sərhəd dəstəsi üçün təmənnasız olaraq kompleks inşa edib. Artıq Samur sərhəd zastavası kompleksi hərbçilərin istifadəsinə verilib. Azərbaycanda bir çox sahələrin inkişafına mühüm töhfələr verən Azərsun Holding dövlət sərhəd xidmətçilərini sevindirən addım atıb. Şirkətlər qrupu Dövlət Sərhəd Xidmətinin Xudat Sərhəd Dəstəsi üçün təmənnasız olaraq Samur Sərhəd Zastavası kompleksini inşa etdirib. Artıq kompleksin açılışı da baş tutub və şəxsi heyətin istifadəsinə verilib. Açılış mərasimində Sərhəd Qoşunlarının komandanı Elçin Quliyev, Dövlət Gömrük Komitəsinin sədri Aydın Əliyev, Azərsun Holdingin Müşahidə Şurasının sədri Abdullari Gözəl və hərbi hissənin şəxsi heyəti iştirak edib. Samur Sərhəd Zastavasında hərbçilərin xidmət və istirahəti üçün hər cür şərait yaradılıb. Belə ki, kompleksdə yataqxana, yeməkxana, istirahət və təlim otaqları, kinozal, təlim meydançası var. Müasir tələblərə cavab verən yeni sərhəd zastavasının açılış mərasimində xidmətində fərqlənən hərbçilər tərtib olunublar. Şirkətlər qrupunun müşahidə şurasının sədri Abdullari Gözəl dövlət sərhəd xidmətinə verdiyi dəstəyə görə sərhəd qoşunlarının komandanı Elçin Quliyev tərəfindən minnətdarlıq paketi və ali medalla tərtib edilib.